Sumqayıtda da narkotik satan şəxslər tutulub. Corat qəsəbəsində yaşayan Tahir Quliyevin üzərindən satış məqsədi ilə əldə elədiyi 3 kilograma yaxın heroin aşkarlanıb. Saxlanılan şəxs qəsəbədə narkotik vasitələrin satışı ilə məşğul olduğunu etiraf edib. Ümumilikdə ilin əvvəlindən Corat qəsəbəsi və ətraf ərazilərdə həyata keçirilən silsilə əməliyyatlar zamanı narkotik vasitələrin qanunsuz dövriyyəsi ilə məşğul olan 30 nəfər saxlanılıb. Həmin şəxslərdən külli miqdarda müxtəlif adda narkotik vasitə və psixotrop maddələr aşkar edilib. Onlar barəsində toplanan materiallar Sumqayıt şəhər polis idarəsinin istintak şöbəsinə göndərilib. Əməliyyat zamanı evlərdən oğurluqlar eləyən əvvəllər məhkum olunmuş Fərman Paşayev də saxlanılıb. Onun Sumqayıtda 2 mənzildən pul və qızıl zinət əşyaları oğurladığı da məlum edilib və Fərman Paşayevin Sumqayıt şəhərində digər analoji cinayətlərdə iştirak eləyib eləmədiyinin müəyyənləşdirilməsi istiqamətində araşdırmalar davam etdirilir.